koymadık ki gençler unutsun, koymadık ki Qarabağ mövzusu elə bil ki silinsin. Halbuki bunu bizə aşılamaq istəyən bir çox ölkələr, qüvvələr var idi. Yani barışmaq lazımdır, Ermənistanla əməkdaşlığa başlamaq lazımdır. Bir çoxları təkrarlayırdılar ki, münaqişənin hərbi həlli yoxdur. Biz göstərdik ki, var, var. Və göstərdik və bu yaxınlarda bir daha göstərdik. Bu mövzu bağlandı. Qarabağ münaqişəsi mövzusu bağlandı. Bir dəfəlik. Separatçıların kitabı bağlandı. Bir dəfəlik. Bu böyük xoşbəxtlikdir.